Salam. Bugünkü dərsimiz Avropa Hun dövləti olacaq. Lakin bu dərsə biz izah etməmişdən öncə qısaca böyük Hun dövlətinin parçalanmasını deyəcəyik. Ondan sonra Hunların köçü və Avropada yaratdıqları Avropa Hun dövlətindən ətraflı danışacaq. Keçək dərsimizə. Biz bilirik ki, eramızdan əvvəl 220-ci ildə Teoman Tanhu tərəfindən böyük Hun dövləti yaradıldı. Və eramızdan əvvəl 58-ci ildə Böyük Hun dövləti iki yerə parçalandı. Qərbi Hun və Şərqi Hun. Qərbi Hun çox qısa bir müddət yaşadı. Biz onun parçalanmasında Böyük Hun dərsindən danışmışıq. Daha ətraflı baxmaq istəyirsinizsə, orada baxa bilərsiniz. Burada isə qısaca deyirik. Demək, anası Çinli olan Şahzadə tərəfindən Şərqi Hun, Çiçi Tanhu tərəfindən isə Qərbi Hun dövləti yaradıldı. Qərbi Hun dövləti çox qısa müddət yaşadı. Eramızdan əvvəl 58-dən, eramızdan əvvəl 36-ya qədər. Şərqi Hun isə ona baxanda daha uzun müddət yaşadı. Şərqi Hun eramızdan əvvəl 58-də yarandı. Eramızdan əvvəl 36-cı ildə 18 illik Çin işğalına düşsə də, eramızdan əvvəl 18-dən yenidən müstəqilliyin bərpa elədi bizim eranın 48-ci ilinə qədər. Demək, necə oldu? Qərbi Hun eramızdan əvvəl 58-də yarandı, eramızdan əvvəl 36-da süqüt elədi. Şərqi Hun isə eramızdan əvvəl 58-də yarandı, bizim eranın 48-ci ilinə qədər 90 il mövcud oldu. Lakin arada 18 illik asılıq dövrü var. Bu da eramızdan əvvəl 36 və eramızdan əvvəl 18-ci ildir. Bura kimi bir problem yoxdur. Və bilirik ki, 48-ci ildə Şərqi Hun iki yerə parçalandı. Yəni, biz Qərbi Hun ait heç nə keçmirik də, bilirsiniz də yəqin ki, o bir dənə 58-dən 36 arasında mövcud olubdur. Sonra süqut elədi. Qalan bölünmələr var şimal-cənub, onlar hamısı yalnız Şərqi Huna aiddir. 48-ci ildə iki yerə parçalandı, şimal Hunları və cənub Hunları. Şimal Hunları 2 əsr, Cənub Hunları isə 3-cü əsrə qədər mövcud oldu. Bir də ümumi qısa baxaq, keçək Atilla Hun dövlətinə. Böyük Hun eramızdan əvvəl 220-dən eramızdan əvvəl 58-ə qədər. Qərbi Hun eramızdan əvvəl 58-dən eramızdan əvvəl 36-ya qədər. Şərqi Hun eramızdan əvvəl 58-dən bizim eranın 48-ci ilinə qədər. Şimal Hunları bizim eranın 48-dən artıq buradan belə hamısı eramızdır da. 48-ci ildən 2-ci əsrə, dəqiq tarix 155-ci ildir, amma kitabınız yazıb ki, 1 əsrdən artıq, 48-ci ildən 1 əsrdən artıq hesablayanda mütləq formada 2-ci əsrə düşdüyün bilirik. Cənub Hunları isə 48-dən 216-cı ilə qədər, yəni 3-cü əsrə qədər mövcud olmuşdu. Bu dağınıqlıqdan sonra artıq Çin ilə mübarizə günü-gündən güclənirdi və Çinlilər tərəfindən sıxışdırılırdı. Üstəgəl, tayfalar arası münasibətlər korlanmışdı. Tayfalar eyni anda həm Çinlə, həm bir-birinlə mübarizə aparırdılar deyə Mərkəzi Asiyada, türklərin ana vətənində vəziyyət getdikcə qarışırdı. Buna görə də onlar köçəri həyat sürdülər və köçməyə məcbur oldular. Biz bilirik ki, qədim Hunlar əkinçiliklə məşğul olmamışdılar. Əsas məşğuliyyətləri demək, maldarlıq olmuşdu. Əvvəl ovçuluq, daha sonra maldarlıq. Və buna görə də köçəri həyat sürürdülər onsuz da. Və Mərkəzi Asiyada vəziyyətin pisləşməsindən sonra artıq onun iqtisadi, siyasi, sosial səbəbləri var. Ondan sonra isə dediyimiz kimi köç etməyə başladılar. İndi biz xalqların böyük köçündən danışaq. Xalqların böyük köçü bizim İranın 4 və 7-ci əsrlərini əhatə edir. Xalqların böyük köçü Hunların köçü ilə başlayıbdı 4-cü əsrdə. 7-ci əsrdə isə Slavyanların Bizans ərazisində məskunlaşması ilə başa çatıbdı. Bunun həm siyasi, həm iqtisadi, həm də sosial səbəbləri var. Siyasi səbəbindən danışırıqsa, Böyük Hun imperiyası parçalanandan sonra artıq türklər vahid dövlət şəklində birləşə bilmədilər və tayfalar arasında güclü çəkişmələr getdi. Bu çəkişmələr bu köçün siyasi səbəbi. İqtisadi səbəb isə otlaq sahələrinin azalması idi. Sosial səbəb isə əhalinin sayı, əslində iqtisadi və sosial bilirsiniz də bir-birinə əlaqəli bir şeydir. Otlaq sahələri azalır, sosial olaraq əhalinin sayı artdıqca artıq daha çox qidaya, daha çox otlağa ehtiyac olur və ona görə də sosial səbəbdə köçmək üçün önəmli olmuşdur. Bundan əlavə, biz ümumiyyətlə Hunların öz tarixçisi olmayıbdır. Hunlar haqqında bütün məlumatları
Xarici tarixçilərdən, Qot tarixçilərindən ya Roma tarixçilərindən alırıq. Dərsimiz boyunca bir dənə tarixçi adı keçiririk. Ammian Marsel. O Roma tarixçisidir. Hunların həyat tərzi, yaşayışı, at belində yaşayırdılar, qadınları isə arabada qalırdılar, digər işlərlə məşğurlar. Hamısı haqqında məlumat veribdir. Bir də biz Katalan döyüşü haqqında Qot tarixçisi məlumat verib, oradan məlumat alırıq. Amma azı çəkilən tarixçi Ammian Marsel Roma tarixçisidir, onların yaşayış tərzi, nəcür olduqları haqqında məlumat vermişdir. Xalqların böyük köçündə iştirak eləmiş tayfalardan indi biz ətraflı dövlətin yaranmasında danışacağıq, amma qısa deyirik. Hunlar, hunların təsiri ilə Şimali Qafqazdan alanlar, daha sonra qotları məğlub elədilər və slavyanların da məskunlaşmasını biz bilirik ki, 7-ci əsrdə Bizans ərazisində məskunlaşmışdılar. Keçək dərsimizin ətraflı izahına baxaq. Davam edirik. Biz mütləq formada xəritə öyrənməliyik. Çünki hər hansısa qısa müddətdə kimin harda nəsə elədiyin əzbərləməklə bu mümkün olan iş deyil. Mütləq formada yadımızda saxlamalıyıq ki, Avropa Hun dövləti Avropada yerləşən ərazidə mövzu olubdur. Yəni biz heç vaxt Avropa Hun dövlətinin Çinlə müharibəsini keçə bilmərik. Çin Asiyanın obri qutaracağı bura Avropa. Və yaxud da ki, onun Hindistana yürüşünü keçə bilmərik. Biz bilməliyik ki, Hunlar Avropadadır. Çin hardadır? Adətən uşaqların ən çox elədiyi səhvlərdən biridir. Hindistana və Çinə yürüş eləmişdi. Yox, mütləq formada xəritədə onu bilməliyik. İndi deyirik ki, İdil çayı, İdil Xəzərin yuxarı hissəsində Volqa, İdil deyirlər. Çay var. Həmin çaydan, baxın, qərbə tərəf, şərq yox, qərbə tərəf ərazidə mövcud olubdur. İndi mən xəritədə onu yerləşdirəcəm. Avropa Hun dövləti Balamirin vaxtında sərhədləri Volqa çayından başlayır. Baxın, bu Volqa çayını görürük. Dunay çayına qədər. Bu da Dunay çayıdır. Amma özünün ən qüdrətli vaxtını Attilanın vaxtında yaşayıbdır. Attilanın dövründə Avropa Hun dövlətinin sərhədləri şərqdə Volqa çayı, qərbdə isə Reyn çayına qədər çatırdı. Baxın, bu Reyn çayını görürsün. Şimalda Baltik dənizi. Baltik dənizi, baxın, budur. Hal-hazırda Norveç və İsveçin altında və indiki hal-hazır ki, Polşa və Almaniyanın üst hissəsində yerləşən, baxın, bu dənizə biz nə dedik? Baltik dənizi. Cənubda isə Balkan yarımadasındadır. Yunanistan, Makedoniyanın mövzu olduğu yarımada, baxın, bu Balkan yarımadasıdır. Bundan əlavə biz bir neçə dənə məsələyə diqqət eləməliyik. Yadınızda isə biz Qafqaz Albaniyasından danışanda demişdik ki, 1-ci, 3-cü əsrdə Albaniya alanların böyük köçü olubdur. Albaniyanın şimalındaydı alanları, yəni harda Şimali Qafqazda. Baxın, bu Don çayıdır. Don çay sahilində alanları məğlub eləyib, Şimali Qafqazda, yəni Albaniyanın üst hissəsində məskunlaşmışdır. Əminəm ki, Albaniya və alanlara görə siz bu ərazini qarışdırmazsınız ki, ki alanlara məğlub eləyib Şimali Qafqaz, yəni Albaniyanın şimalın da olan əraziləri ələ keçirmişdir. Bundan əlavə, dedik ki, Qaradəniz sahillərində Osqotları məğlub eləyib Krım yarımadasıdır. Krım yarımadasını ələ keçirmişdi. Katalan döyüşündə olduğu ərazini sizə göstərirəm. Baxın, İngiltərənin aşağısında, hal-hazırdakı Fransa ərazisində Katalan döyüşü olmuşdu. Katalan döyüşünün olduğu yeri tapmaq üçün mütləq formada Avropanın xəritəsində İspaniyadan sonra gələn və İngiltərənin aşağı hissəsində olan Fransa ərazisində tapmaq lazımdır. Və məlumat üçün də deyim ki, bu vuruşmada Osqotlar Avropa Hun dövləti tərəfindən vuruşsa da Vesqotlar Roma tərəfindən vuruşmuşdur. Yəni, burada biz bundan gələcək dərsimizdə danışacaq. Qotlar geniş bir əraziyə yayılmışdı. Bu hissədə məğlub etdikləri, yəni Krım yarımadası ətrafında məğlub etdikləri və Krım ələ keçirdikləri Osqotlar idi. Xəritə barədə bu qədər düşünmürəm ki, nəsə bir əlavə problemimiz olar. Demək, İdil çayından qərbə onlar köç eləyibdir. Onların köçü nəticəsində də alanlar, qotlar, mərkəzi və qərbi Avropaya sıxışıb getmişdilər. Dərbənd keçidi vasitəsilə bir hissəsi də Azərbaycana gəlmişdi, deyirlər odlar ölkəsinə. Don çayı sahilində alanları məğlub etmişdi. Yadınızdadırsə biz keçmişik ki, bizim İranın 1-ci, 3-cü əsrində alanların yürüşləri var. Albaniyanın ərazisini bilirsinizsə, bilirik ki, Azərbaycan
Məsələn, Albaniyanın yuxarı hissəsində, Albaniyanın şimalında Alanlar yaşayırdı. Ora Şimali Qafqazdır, yuxarı hissə. Biz bilməliyik ki, Alanların ümumiyyətlə yaşadığı yer Albaniyanın üstündə, yuxarısındadır. Və onlar Don çayı sahilində, Don çayında yerləşdirilir. Don çayı sahilində Alanları məğlub edib, Şimali Qafqazı tutublar. Biz Cənubi Qafqazdayıq amma. Demək, Qafqazın bizə Alanlar hücum edirdi. Onunla mən inanıram ki, qarışdırmayacaqsınız və bunu tam olaraq ərazisini müəyyən etməyə bacaracaqsınız. Qaradəniz sahillərində Osqotları məğlub eləmişdi. Biz, bunlar ümumiyyətlə Qot tayfalardır. Məsələn, Vestqot. İngilis dilindən qərb-şərq sözlərin biz onlara qərb-şərq tərcümə eləmək yerinə sadəcə ingiliscədə adlandırırıq. Amma siz yəqin ki onu bilirsiniz. Demək, Osqotları məğlub eləyib Qaradəniz sahillərində Kırımı ələ keçiribdi. Hətta Balamirlə Osqot hökmdarı arasında olan döyüşdən sonra Osqot hökmdarı özünü öldürmüşdü və Osqotların varlığına Balamir son qoymuşdu. 378-ci ildə Balamir tərəfindən Qərbi Hun dövləti yaradıldı. Biz bilirik ki, o 374-də tayfanın rəhbəri olsa da, tayfa birliyinin. Amma dövləti yaradıbdı 378-ci ildə. Dövlətin mərkəzi Pannonia, yəni indiki Macaristan ərazisi idi. Hətta Macarlar bugün də özlərini Hun adlandırırlar. Macar dövlətinin adının yazılışından siz onları təxmin edə bilərsiniz. Çətin bir iş olmaz. İdildən, Balamirin vaxtında İdildən Dunay çayına qədər olan bir ərazini əhatə edirdi. İndi isə biz keçək ən qüdrətli hökmdarı Attilanın zamanına bəhs edək. Attila 434-453-cü illərdə hakimiyyətdə olmuşdu. 45-ə yaxın tayfanı öz hakimiyyət altında birləşdirmişdi. Bu tayfalar içərisində təkcə Hunlar deyil, digər tayfalar da var idi. Daha sonra Paris yaxınlığındakı Orleanı ələ keçirmişdi. Burqundların üsyanını yatırıb Almaniyanı da tabi etmişdi. Onun zamanında Qərbi Hun dövləti ya da ki Avropa Hun dövləti imperatorluğa çevrilmişdi. Demək, Hun sarayında nəinki Türk, hətta Qot və Latın dillərdə istifadə olunurdu. Latın, yəni Romanın dili Qot tayfalarına görə də Qot dilindən də geniş istifadə olunurdu. Keçək biz Attilanın zamanında Avropa onlarının sərhətinə baxaq. Bilirik ki, şərq sərhədi İdil çayıdır. Xəzərin yuxarı hissəsində, Volqada. Onu yəqin ki, xəritədə, qarşınızdakı xəritədə mütləq olaraq müəyyən etməyə bacarmışsınız. Qərb tərəfində də Reyn çayıdır. Cənubda, mən Reyn çayında xəritədə yerləşdirəcəm, dəqiq yerini xəyali olaraq canlandıra bilərsiniz. Cənubda, aşağı hissəsində Balkan yarımadasıdır. Balkan yarımadası bilirsiniz, yəqin ki, Yunanistanın mövcud olduğu ərazi, Makedoniya, sonra Yunanistan, həmin o Balkan yarımadasına qədər mövcud olubdur. Şimalda isə Baltik dənizi, Baltik dənizində yerləşdirəcəm, Polşa ilə Almaniyanın yuxarı hissəsi, Norveç ilə İsveçin arasında o ərazidə olan dənizə Baltik dənizi deyirik. Demək, sərhədləri bir daha təkrar edirəm. Şimalda Baltik dənizi, cənubda Balkan yarımadası, şərqdə İdil çayı, qərbdə isə Reyn çayına qədər sərhədləri var idi. Attila zamanında dünyanın hakimi sayılırdı və Avropalılar ona Tanrı qırmancı Attila deyirdilər. Onun insanları cəzalandırmaq üçün göndərildiyinə inanırdılar. İndi isə keçək ən vacib məsələyə, Avropa Hun dövlətinin Bizans və Roma imperiyası ilə yürüşlərindən, müharibələrindən ətraflı danışaq. Davam edirik. Keçək indi ən maraqlı məsələyə, Avropa Hun dövlətinin Qərbi və Şərqi Roma İmperiyası ilə münasibətlərinə. Bizim Bizans kimi tanıdığımız, əslində Şərqi Roma İmperiyası ilə onların münasibətindən ilk olaraq danışacaq, daha sonra isə Qərbi Roma İmperiyası ilə danışacaq. 434-cü ildə Konstansa sülhü bağlanmışdı. Sülhün şərtlərinə görə Bizans onlara tabi olan xalqlarla heç bir əlaqə saxlamayacaq. Ticarət əlaqələrini yalnız müəyyən olunmuş sərhəd məntəqələrində aparacaq. Hunlardan qaçan qaçqınları isə himayə etməyəcəkdir. Lakin Bizansın bu şərtləri pozması, qaçqınları himayə etməsi və vergini gecikdirməsi yenidən Attilanın Bizans üzərinə 447-ci ildə yürüşünə səbəb oldu. Yürüş nəticəsində Konstantinopol mühasirəyə alındı. Bundan qorxuya düşən Roma imperatoru 447-ci ildə, elə həmin ildə,
elçi heyəti göndərərək sülh bağlamaq istədiyini və Atilla'nın bütün şərtlərinə sözsüz əməl olunacağını bildirdi. Bundan sonra artıq Atilla'nın əsas ən böyük hədəfi haraydı? Qərbi Roma. Qərbi Roma ilə iki dəfə müharibə aparıb. Bir 451, bir də 452-ci illərdə. 451-ci ildə Hunlardan, Slavyanlardan, Qotlardan təşkil olunmuş böyük bir ordu ilə gəldi Qalliya, Orlean ərazisində. Yəqin ki, bilirsiniz də, bu Orlean Paris'in yaxınlığındadır, Fransa ərazisindədir. Fransa ərazisində Qərbi Roma İmperiyası ilə bunlar arasında böyük bir döyüş oldu. Katalan düzündə. Döyüşdə hər iki tərəf böyük itki verərək geri çəkildi və Attila istədiyinə nail ola bilmədi, yəni Qərbi Romanı tuta bilmədi. Və 452-ci ildə böyük bir ordu ilə yenidən Roma üzərinə yürüş elədi. Düzdür ki, 451-də Katalan döyüşündə Aetsi çıxa bilmişdi Attilanın qarşısına, lakin artıq Roma ordusu qarşılamadı Attilanı və Papa 1-ci Leon qarşısına çıxdı Attilanın və onun bütün şərtlərinə sözsüz əməl olunacağına, verginin isə hərlə artırılacağına söz verdi. İtaliyada da qələbə çaldı. Demək, ümumiləşdiririk. Bizansdan 2 il var. 434-447. 434-də Konstansa sülhü, 447-ci ildə isə Bizansın tabi edilməsi. Qərbi Roma ilə də 2 il var. 451-452. 451-ci ildə Katalan düzündə döyüş, heç bir tərəf qələbə qazanamamadı. 452-ci ildə isə tabi edilməsi Romanın. İtaliya zəfərin, bunu bildik, 2 il ora, 2 il bura, bunu məncə qarışdırmalıq. İtaliya zəfərindən sonra istəyirdi ki, Sasanilər üzərinə hücum etsin, lakin öldü. Bundan sonra artıq dövlət zəiflədi və parçalanmağa doğru getdi. Niyə? Çünki dövləti öz oğulları arasında bölmüşdü və tabi edilən xalqlar artıq azadlıq istəyirdilər. Nəticə olaraq 470-ci ildə Avropa Hun dövləti süqut elədi. Bundan sonra onların bir qismi Qaradəniz sahillərinə çəkildi, daha sonra Mərkəzi Asiya getdi, digərləri isə Avar dövlətinin tərkibində olmuşdu. Bugünlük dərsimiz bu qədər. Sağ olun.